El-İnsan veya El-Dehr Suresi Medine'den nazil olmuştur. 31 ayedir. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. El-Eta' El-İnsan <Sessizlik> bu şey amməzkura İnsanın zaman axışında elə bir dövrü olub keçmişdirmi ki, onda xatırlanası bir şey olmasın? Bəli. Onun ilkin maddəsinin formalaşmağa başladığı zamandan insan şəkilinə düşdüyü və ruhun ona üfürüldüyü zamandakı müxtəlif dövrlər olmuşdur. Bu dövrdə o insan adlandırılacaq şəkildə olmamışdır. İn Həqiqətən biz insanı ilk iki insanın nəslinə qarışıqlardan ibarət olan bir nütfədən, hər biri bir neçə maddədən təşkil olunmuş kişi ilə qadının mənisindən yaratdıq. Onu bir haldan başqa bir hala saldıq ki, imtahana çəkək. Nəhayət onu eşidən və görən bir varlıq etdik. İnna hadaynahu's-sebila in maşşakiran ve in kafura Hakikaten onu yaratılış ve şeriat hidayetiyle hayatı boyunca düz yola yönertti. İster şükreden olsun İstersen de nankör. İnna a'tadna lil kafirin salasil wa aula lahu sa'ira Elbette biz kafirler ve nankörler için zincirler, kandallar va alovlu bir od hazırlamışıq. İnnal a'zara yəşrəbū minka sînkənə mizacukəfūrā Şübhəsiz yaxşı əməl sahibləri o aləmdə Sərin və xoş ətirli kafur qatılmış camdan içəcəylər. Əyninə içir buu ibadullah yifecirunha tefrə Orda ilə bir bulaq vardır ki Allah bəndələri ondan içəcək. Və onlar hər hansı bir tərzdə istəsələr axıdacaqlar. Yufun nadzir və xafun yevmən kanə şər müstətır. Onlar öz nəzirlərinə əməl edər Şehri ve azabı oldukça geniş olan bir günden gorkallar. <Sessizlik> ve, ve onlar yemeklerini, özlərinin ehtiyacı olub çox istədikləri halda Allaha olan məhəbbət üzündən fəqirə, yetimə və əsirə verəllər. Onlar hem dilde hem de kalbde diyorlar. Biz size Allah rızası için yemeği veririz. Biz sizden her hansı bir mükafat ve teşekkür istemiriz. İnna <laughs> nakhafu min rabbina yawman abusan Həqiqətən biz öz Rəbbimizdən çox sərt, olduqca çətin, dəhşətli və üzlərin tutulub qaralacağı gündən qorxuruq. Allah onları o günün şəhrindən saxladı və onları şadlıq və sevinclə üzləşdirəcəyidir. İna rabbika yawma idhinil mustaqr. Və onları etdikləri səbrin müqabilində üstün bir cənnətlə və zərif ipəylə mükafatlandıracaqdır. Mut təkinə sifə aləni ki la yəron fi gəşmsu və nəzəhəri ora taxtlara söykənəcək orada nə istinin şiddətini nə də soyğun şiddətini görəcəklər وَدَانِيَةٌ عَلَيْهِم ظِلَالُهَا وَذُلِّلَتْ قُطُوفُهَا تَذْلِيلًا ağacların kölgələri onların başları üstünə gölge salacaq yetişmiş meyvələri isə asanlıqla əyiləcək və onların ixtiyarına veriləcək وَيُطَافُ عَلَيْهِم بِآنِيَةٍ مِّن فِضَّةٍ وَأَبْكَانَتْ قَوَارِيرَا بو onların dövrəsində gümüş kasalar və billur qədəhlər dolandırılacaqdır. Qariram min fiddatin qadru gata qadirah Cəhəri gümüşdən olan elə billur qədəhlərdi ki, cənnətdəkilər yaxud xidmətçiləri onları istədikləri ölçüdə hazırlamışlar. və cənnətdə onlara xoş ətirli zəncəfil qatılmış camdan içirdərlər. Əylin fəzə tusmə səvəbə. Bəz zəncəfil orda elə bir bulaqdan çağlayır ki, nuş olduğu, ləzzət verdiyi

ların dövrəsində xidmət üçün tərəvəti və yeni yetməliyi əvədi olan oğlanlar da olanlar. Onları gördükdə ətrafa səpələnmiş mirvari, incil olduqlarını zənn edərsən. və izə <Sessizlik> rəytə səmmə rəytə nəyimə və mulkən Oranı gördüğü bolluca nimet ve böy bir mülk görersen. Aliyahum busun bu sündüsin ve istabrak. وَحُلُّوا səvirə min fıddə və səqəhum rəbbüm şərazə təhəra onların ayinlərində yaşıl rəngli nazik və qalın ipəkdən libaslar olacaq gümüş bilərziklərlə zəinətləndiriləcəylər və rəbb-i onlara paç olan ve bütün kin kudretten temizleyen pak edici bir şarap içireceği dir İnna <Sessizlik> za kana lakum cezâen ve kana sa'yukum meşkûran Onlara değiler Açıkça bu nimet ve rahmet sizin mükafatınızdır ve sayeniz takdire layıktır. İnne haza kana lakum cezaun ve kana sa'yukum mashkura. Ey peygamber Şübhəsiz biz özümüz bu Qur'anı sənə tədriclə nazil etdik. Vasbir li huk rabbika wala tu' minhum athim man oakfur. Odur ki, Rəbbinin əmrinə əməl etmək, çatdırmaq Və cəmiyyətdə həyata keçirməyi də səbr et və onlardan heç bir günahkara yaxud kafir və nankörə itaat etmə. Və öz Rəbbinin adını səhər axşam hər hansı bir zikirlə və ya süb Zohr və əsr namazlarına məxsus zikirlə yad et. Və gecənin bir qismində ona səcdə et. Məqrib və işa namazlarını kıl. Və gecə uzunu da onu zikird et. gece namazını kıl. Şüphesiz onlar bu tez geçen dünyanı çok sever.

ləhüm təbdilə Biz onları yaratmışıq və oynaqlarının bəndlərini bərkitmişik və istədiyimiz zaman onları öldürərik və özləri kimilərlə dünyada gələcək əsirlərin insanları yaxud da axirətdə yeni bədənləri ilə onların təsəvvürlərinə sığışmayan heyret doğurucu bir âvaz etme avaz ederik. İnna hazihi Şüphesiz bu deylenler bir öyüd nəsihətdir. Belə isə kim istəsə bu öyüd nəsihəti qəbul edib ona əməl etməklə öz Rəbbinə tərəf bir yol tutar. O ma tənşə unə illə in yaşa can ani men hakima Allah istəməsə siz əsla istəyə bilməzsiniz Çünki sizin ixtiyar üzündən olan iradəniz də ixtiyarı əməliniz kimi Allahın yaradılış iradəsinə bağlıdır Həqiqətən Allah hər şeyi biləndir və hikmət sahibidir وَيُدْخِلُ مَن يَشَاءُ فِي رَحْمَتِهِ وَالْمَالِمِينَ أَعَدَّ لَهُمْ عَذَابًا أَلِيمًا الله istədiyi və layiq gördüyü şəxsi öz mərhəmətinə daxil edər və zalımlara Ağrılı bir əzab hazırlamışdır.